Bu dəfə ən bilikli şagirdləri nəinki Azərbaycanın, hətta dünyanın ən qədim məskənlərinin hesab olunan Axtafa rayonunda seçəcəyik. Ən savadlı gənc Axtafalıları siz də tanıyın. Təşkilatı dəstək Xəzər Təhsil Mərkəzi. Təxminən bir saatdan sonra Axtafanı regional mərhələdə hansı iki komandanın təmsil edəcəyi bəlli olacaq. Hazırlaşın, suallarımız gəlir. Bir məktəb rəhbəri kimi doğrudan da belə tədbirlərin keçirilməsi bizi daha çox sevindirir. Ona görə sevindirir ki, bizim məktəbin şagirdlərində belə yarışlarda iştirak etmək onlarda böyük bir həvəs yaradır bu cür tədbirlərin keçirilməsi. Düzdür, bizim məktəbimizin özünün nəzdində belə tədbirlər keçirilir, ancaq kənardan gələn tədbirlər başqa məktəblərlə yarış onlarda daha böyük həvəs yaradır. Suallara keçid almamışdan qabaq, mən iştirakçı komandaları bir-bir təqdim edirəm. Beləliklə, verilişimizdə iştirak edirlər. Lisey komandası. Həsənsu kənd tam orta məktəb. Axtafa şəhər bir saylı orta məktəb. Qaçaq Kərəm kənd tam orta məktəb. Şəhər 2 saylı orta məktəb. Yenigün kənd tam orta məktəb. Dağ Kəsəmən kənd 1 saylı orta məktəb. Və Dağ Kəsəmən kənd 2 saylı orta məktəb. Seçimlərimiz 2 turdan ibarətdir. İlk turda mən 8 fənn arasından 2 sual səsləndirirəm. Bu suallar variantlı olacaq. İkinci turda yenə də hər fəndən 2 sual səsləndirilir, ancaq bu dəfə suallar variantsız olacaq. Və vaxt itirmədən və sizin alqışlarınızla ilk tura start verək. Birinci tur və birinci sual Azərbaycan dilindəndir. Sual belədir. Cümlələrin birində xitab əlavəli işlənib. Çiçəklənən Azərbaycan, doğma vətən. Dünən mayın 15-də rəssamların sərgisi açıldı. Gələn Əlidir, bacım oğludur. Günaya 11-ci sinif şagirdinə mükafat verildi. Cümlələrin birində xitab əlavəli işlənib. Çiçəklənən Azərbaycan, doğma vətən. Dünən mayın 15-də rəssamların sərgisi açıldı. Gələn Əlidir, bacım oğludur. Yoxsa Günaya 11-ci sinif şagirdinə mükafat verildi. Sualımıza bütün komandalar eyni cavabı verdilər və iştirakçılar düşünür ki, çiçəklənən Azərbaycan doğma vətən doğru cavabdır. Cavab doğrudur. Bütün komandalar aktivlərinə bir xal əlavə edirlər və mən ikinci sualı səsləndirirəm. Bu sual da Azərbaycan dilindəndir. Diqqətli olaq, sual belədir. Mimika terminin izahı hansı cavabda dəqiq göstərilib? Əl-qol hərəkətlərindən məqsədə uyğun istifadə etməkdir. Düzgün nitqə verilən şərtlərdən biridir. Razılıq bildirən nitq etiketidir, yoxsa üz əzələlərinin mənalı hərəkətidir. Mimika terminin izahı hansı cavabda dəqiq göstərilib? Əl-qol hərəkətlərindən məqsədə uyğun istifadə etməkdir. Düzgün nitqə verilən şərtlərdən biridir. Razılıq bildirən nitq etiketidir, yoxsa üz əzələlərinin mənalı hərəkətidir. Mimika termininin izahı
üz əzələlərinin mənalı hərəkətidir. Hər bir komanda belə cavab verdi və bu dəfə də komandalar yanılmadı. Doğrudur. Üçüncü suala keçid alıram. Bu sual ədəbiyyatdan olacaq. Abbasqulu Ağabakıxanov, İsmail Bəlqutqaşınlı və Mirzə Şəfi Vaziyin yaradıcılığı üçün ortaq cəhət hansıdır? Çar hakimlərinin zülmü əleyhinə mübarizə mövzusuna geniş yer vermələri, marifçilik ideyalarının ifadəsinə xüsusi diqqət yetirmələri, romantizm ədəbi cərəyanına mənsub olmaları, yoxsa xalq ədəbiyyatından və aşıq şeirindən geniş istifadə etmələri. Abbasqulu Ağabakıxanov, İsmail Bəlqutqaşınlı və Mirzə Şəfi Vaziyin yaradıcılığı üçün ortaq cəhət sizcə hansıdır? Çar hakimlərinin zülmü əleyhinə mübarizə mövzusuna geniş yer vermələri, marifçilik ideyalarının ifadəsinə xüsusi diqqət yetirmələri, romantizm ədəbi cərəyanına mənsub olmaları, yoxsa xalq ədəbiyyatından və aşıq şeirindən geniş istifadə etmələri. Bu dəfə isə heç də bütün komandalar doğru cavabı tapa bilmədi. Bakıxanov Qutqaşını və Vaziyin yaradıcılığı üçün ortaq cəhət, marifçilik ideyalarının ifadəsində xüsusi diqqət yetirmələri variantıdır. Doğru cavab buydu. Bu sualımıza doğru cavab verən komandalar. Liseyi komandası Həsən Su Kənd Tam Orta Məktəb, Qaçaq Kərəm Kənd Tam Orta Məktəb, Şəhər 2 Saylı və Dağkəsəmən Kənd 1 Saylı Orta Məktəb. Və 4-cü suala keçid alıram. Bu sual da ədəbiyyatdandır. Bu fikirlərdən biri Şah İsmayıl Xətainin Dəhnamə əsərinə aid deyil. Buradakı 10 məktubun hər biri aşiqin ülvi duyğularının ifadəsidir. Əsər heca vəzində yazılıb. Müəllif Nikbin sonluqlu bir sevgini əsas motiv kimi götürüb. Əsərdə insanın pəriyə vurulması və onun öz eşqi uğrunda bütün çətinliklərə mətanətlə sinə gərməsi təsvir olunur. Bu fikirlərdən biri Şah İsmayıl Xətainin Dəhnamə əsərinə aid deyil. Buradakı 10 məktubun hər biri aşiqin ülvi duyğularının ifadəsidir. Əsər heca vəzinində yazılıb. Müəllif Nikbin sonluqlu bir sevgini əsas motiv kimi götürüb, əsərdə insanın pəriyə vurulması və onun öz eşqi uğrunda bütün çətinliklərə mətanətlə sinə gərməsi təsvir olunur. Sualımıza böyük əksəriyyət doğru cavab tapa bildi. Dəhnamə əsərinə aid olmayan fikir, müəllif Nikbin sonluqlu bir sevgini əsas motiv kimi götürüb variantı deyil. Əsər heca vəzinində yazılıb variantıdır. Doğru cavab verən komandalar Lisey, Həsən Su Kənd Məktəbi, Şəhər 1 Saylı, Şəhər 2 Saylı, Yeni Gün Kənd Tam Orta Məktəb və Dağ Kəsəmən Kənd 2 Saylı Orta Məktəb komandasıdır. Və 3-cü fənnə keçid alırıq. Bu fən biologiyadır. Diqqətli olaq. Dərman bitkisidir. Gövdəsində tikanları var. Verilmiş xüsusiyyətlər hansı bitkiyə aiddir? Dəvə dabanına, yemişana, çoban yastığına, yoxsa əvəliyə? Dərman bitkisidir. Gövdəsində tikanları var. Verilmiş xüsusiyyətlər sizcə hansı bitkiyə aiddir? Dəvə dabanı, yemişan, çoban yastığı, yoxsa əvəli?
sualımıza komandaların yarısı doğru cavab verdi. Əslində, dərman bitkisi olan və gövdəsində tikanları olan bitki dəvə dabanı deyil, yemişandır. Məktəb lisey, Qaçaq Kərəm kənd tam orta məktəb, şəhər 2 saylı və Dağkəsəmən kənd 1 saylı orta məktəb komandaları bu sualımıza doğru cavab verdilər. Keçid Allah biologiyanın ikinci sualına. Anodontanın çanağını daxildən örtən qat necə adlanır? Buynuz, sədəf, kutikula, xitin. Anodontanın çanağını daxildən örtən qat necə adlanır? Buynuz, sədəf, kutikula, xitin. Komandaların tən yarısı doğru cavabı tapdı. Anodontanın çanağını daxildən örtən qat əslində kutikula adlanır. Səhv cavab olardı. Cavab sədəfdir. Məktəb lisey, Qaçaq Kərəm kənd tam orta məktəb, Dağkəsəmən kənd 1 və 2 saylı orta məktəb komandaları bu sualımıza doğru cavab verdilər və keçid alaq tarix fənninə. 7-ci əsrin 40-cı illərində ərəblərlə xəzərlər arasında baş vermiş döyüş. Nəhavənd, 1-ci bələncər, 1-ci həştadsər, yoxsa 2-ci bələncər? 7-ci əsrin 40-cı illərində ərəblərlə xəzərlər arasında baş vermiş döyüş. Nəhavənd, 1-ci bələncər, 1-ci həştadsər, yoxsa 2-ci bələncər? Sualımıza aydınlıq gətirmək üçün mən mikrofonu verirəm Dağkəsəmən kənd 1 saylı orta məktəbin şagirdinə. O indi izah edəcək cavab nədir və ətraflı. Buyur. Mən Məmmədov Cavid, bir nömrəli Dağkəsəmən kənd məktəbindən gəlmişəm. Bu da 643-cü ildə ərəblərlə Xəzərlər arasında 1-ci bələncər döyüşü baş verdi. Bunun nəticəsində də Xəzərlər qalib gəldi. Ərəb sərkərdəsi Əbdürrəhman da öldürüldü. Maraqlıdır ki, bütün komandalar belə düşünür və hər bir komanda aktivinə bir xal əlavə edir. Birinci bələncər döyüşü. Növbəti sualı səsləndirirəm tarix fənnindən. 359-cu ildə Roma ilə Sasanilər arasında baş vermiş Amid döyüşünün nəticəsi. Albaniya öz müstəqiliyini bərpa edir. Albaniya itirdiyi torpaqları geri qaytarır. Albaniya Romadan asılı hala düşür, yoxsa Albaniyada hökmdar hakimiyyəti ləğv edilir. 359-cu ildə Roma ilə Sasanilər arasında baş vermiş Amid döyüşünün nəticəsi. Albaniya öz müstəqiliyini bərpa edir. Albaniya itirdiyi torpaqları geri qaytarır. Albaniya Romadan asılı hala düşür, yoxsa Albaniyada hökmdar hakimiyyəti ləğv edilir. Roma ilə Sasanilər arasında baş vermiş Amid döyüşünün nəticəsi olaraq Albaniya itirdiyi torpaqları geri qaytarır. Cavab belə idi. Və bütün komandalar bu sual nöqtəsindən gəlir. Növbəti sual isə coğrafiyadandır. 3 okean suları ilə əhatə olunmuşdu. Şimal və qərb yarımkürəsində yerləşir. Tropik xətti ilə kəsişir. Yuxarıdakı xüsusiyyətlər hansı materika aiddir? Afrikaya, Şimali Amerikaya, Cənubi Amerikaya, yoxsa Avrasiyaya?
3 okean suları ilə əhatə olunub, şimal və qərb yarım kürəsində yerləşir, tropik xətti ilə kəsişir. Sizcə bu xüsusiyyətlər hansı materikə aiddir? Afrika, Şimali Amerika, Cənubi Amerika, Avrasiya. Söhbət Afrikadan gedirdi. Belə düşünən komanda var. Avrasiya variantını seçən də var. Amma doğru cavab Şimali Amerika. Doğru cavab verən komandalar. Lisey komandası, Həsən Su kənd tam orta məktəb, Şəhər 2 saylı, Yeni Gün kənd tam orta məktəb və Dağkəsəmən kənd tam orta məktəb komandaları. Diqqətli olaq, növbəti coğrafiya sualını səsləndirirəm. Verilən xüsusiyyətlərdən biri plana aid deyil. Şərti işarəli təsvirdir, miqyaslı təsvirdir, kiçik ərazilər təsvir olunur, meridian və paralellər var. Verilən xüsusiyyətlərdən biri plana aid deyil. Şərti işarəli təsvirdir, miqyaslı təsvirdir, kiçik ərazilər təsvir olunur, meridian və paralellər var. Plana aid olmayan xüsusiyyət bir komandanın fikrincə kiçik ərazilər təsvir olunur variantıdır. Amma doğru cavab miqyaslı təsvirdir deyil. Meridian və paralellər var variantıdır. 8 komandadan 7-si bu suala doğru cavab verdi və mən növbəti fənlə keçid alıram. Bu fən fizikadır. Diqqətli olaq fizikadan olan sualı səsləndirirəm. Nöqtəvi yükü dielektrik nüfuzluğu 25 olan mayəyə batırdılar. Yükün elektrik sahəsinin istənilən nöqtəsindəki intensivliyi necə dəyişər? 5 dəfə azalar, 25 dəfə azalar, 5 dəfə artar, 25 dəfə artar. Nöqtəvi yükü dielektrik nüfuzluğu 25 olan mayəyə batırdılar. Yükün elektrik sahəsinin istənilən nöqtəsindəki intensivliyi necə dəyişər? 5 dəfə azalar, 25 dəfə azalar, 5 dəfə artar, yoxsa 25 dəfə artar? Bu şərtlərdə yükün elektrik sahəsinin istənilən nöqtəsindəki intensivliyi 25 dəfə azalar. Cavab belə idi. Doğru cavab verən komandalar. Lisey komandası, Şəhər 1 saylı, eləcə də Dağkəsəmən kənd məktəbləri oldu. Və növbəti sual fizikadan. Cismin sürəti ilə zamanın hasili hansı fiziki kəmiyyətə uyğundur? Qüvvəyə, təzyiqə, gücə, yoxsa yola? Cismin sürəti ilə zamanın hasili hansı fiziki kəmiyyətə uyğundur? Qüvvəyə, təzyiqə, gücə, yoxsa yola?
Bütün komandalar yol variantını seçdi. Cismin sürəti ilə zamanın hasili məhz yol fiziki kəmiyyətinə uyğundur. Doğrudur. Növbəti sual artıq növbəti fənnəndir. Bu fən isə kimyadır. Hansı ifadə almaz və qrafit üçün doğru deyil? Hər ikisinin kristal qəfəsinin quruluşu eynidir. Aqregat halları eynidir. Hər ikisi atom kristal qəfəsinə malikdir, yoxsa karbonun allotropik şəkil dəyişmələridir. Hansı ifadə almaz və qrafit üçün doğru deyil? Hər ikisinin kristal qəfəsinin quruluşu eynidir. Aqregat halları eynidir. Hər ikisi atom kristal qəfəsinə malikdir, karbonun allotropik şəkil dəyişmələridir. Sualımıza böyük əksəriyyət doğru cavab tapdı. Almaz və qrafit üçün doğru olmayan ifadə hər ikisinin kristal qəfəsinin quruluşunun eyni olması variantıdır. Cavab belə idi. Doğru cavab verən komandalar. Şəhər 1 sayılı, 2 sayılı, Qaçaq Kərimçdən tam orta məktəb, Yeni Günkənd tam orta məktəb, Dağ Kəsəmən kənd 1 və 2 sayılı tam orta məktəb komandalarıdır. Kimyadan ikinci sual, ilk turda. Hansı qazın iyi yoxdur? Hidrogen xlorid, hidrogen sulfid, xlor yoxsa azot? Hansı qazın iyi yoxdur? Hidrogen xlorid, hidrogen sulfid, xlor yoxsa azot? Hansı qazın iyi yoxdur? Sual belə idi. 8 komandadan 7-si azot cavabını verdi. Doğru olan cavab da azotdur. Və gəldik çatdıq ilk turun sonuncu fənninə. Bu fən riyaziyyatdır və riyaziyyatdan sualları səsləndirməyə başlayıram. Qrupda oğlanların sayını 30% artırıb, qızların sayını 40% azaltdıqda tələbələrin ümumi sayı dəyişməz. Qrupda neçə tələbə var? 30, 25, 32, 35. Qrupda oğlanların sayını 30% artırıb, qızların sayını 40% azaltdıqda tələbələrin ümumi sayı dəyişməz. Qrupda sizcə neçə tələbə var? 30, 25, 32, 35. Bu şərtlərlə qrupda neçə tələbə var? Doğru cavab 35-dir. Doğru cavab verən komandalar şəhər 1 sayılı, şəhər 2 sayılı, Yeni Günkənd tam orta məktəb və Dağ Kəsəmən kənd 2 sayılı orta məktəb komandasıdır. Və mən ilk turun sonuncu sualına keçid alıram. Bu turdan sonra biz biləcəyik ilk turda hansı komandalar neçə xal toplayıb. Sual belədir. Usta 4 gündə 12 stol. Şagird isə 10 gündə 5 stol düzəldir. İkisi birlikdə 560 stolu neçə gündə düzəldərlər? 120, 140, 160, 190. Usta 4 gündə 12 stol. Şagird isə 10 gündə 5 stol düzəldir. İkisi birlikdə 560 stolu sizcə neçə gündə düzəldərlər? 120, 140, 160, 190.
Bu sualımıza Qaçaq Kərəm kənd tam orta məktəbinin şagirdi ətraflı izah verəcək. Buyur. Adım Afiq Süleymanov, Qaçaq Kərəm tam orta məktəbi 11-ci sinif şagirdi. Birinci stol ilə bu stol deyir ki, 4 günə 12 stol düzəldirsə, 1 günə 3 stol düzəldir. İkinci şagird isə 10 günə 5 stol düzəldirsə, demək 1 günə stolun yarısını düzəldir. Onları da toplayırıq, cəmi də 160-a böldük. 560-a böldük. Və cavab da ki? Cavab da ki, 160. 160. Komandamızın fikrincə bu. Və 8 komandadan 7-si 160 cavabını verdi və aktivlərinə bir xal əlavə etdilər. Doğrudur. Və beləliklə ilk turun nəticələri məlumdur. Mən nəticələri açıqlayıram. Lisey komandası. Səsləndirdiyim 16 sualdan 13-ünə doğru cavab verdi. 13 xal. Alqışlar. Həsənsu kəndi məktəbi. 11 xal. Şəhər bir saylı tam orta məktəb. 12 xal. Qaçaq Kərəm kənd tam orta məktəb. 11 xal. Şəhər 2 saylı tam orta məktəb. 14 xal. Yeni gün kənd tam orta məktəb. 12 xal. Dağ Kəsəmən kənd bir saylı orta məktəb. 14 xal. Və Dağ Kəsəmən kənd 2 saylı orta məktəb. 13 xal. Nəticələrdən də göründüyü kimi, ən çox xal toplayan komandalar Şəhər 2 saylı orta məktəb və Dağ Kəsəmən kənd 1 saylı orta məktəb komandalarıdır. Amma ikinci turumuz da var və bu cədvəl tamamilə dəyişə bilər. Ona görə ən az xal toplayan komanda belə ilk yeri tuta bilər. Və beləliklə alqışlarınızla mən ikinci tura start verəm. İkinci turda yenə 8 fənin arasından 2 sual səsləndirəcəm, ancaq bu dəfə suallarımız variantsız olacaq. Diqqətli olun, variantsız sualları səsləndirməyə başlayıram. Azərbaycan dilindən də ilk sual və sual belədir. Bütün bunlar onun üçündür ki, sən rahat oxuya biləsən. Mürəkkəb cümləsində budaq cümlənin növünü müəyyənləşdirin. Bütün bunlar onun üçündür ki, sən rahat oxuya biləsən. Mürəkkəb cümləsində budaq cümlənin növünü müəyyənləşdirin. Bu sualımıza böyük əksəriyyət doğru cavab verdi. Əslində, bu mürəkkəb cümlədə budaq cümlənin səbəb budaq cümləsi deyil, xəbər budaq cümlə növü işlənib. Cavab belə idi. Yəni, bir komanda belə bir cavab vermişdi, amma əslində xəbər budaq cümləsi doğru cavab idi və 8 komandadan 7-si doğru cavabı tapdı. Növbəti sual yenə Azərbaycan dilindəndir. Diqqətli olaq. Biz şəhərə çatarkən dostlarımız yemək bişirirdi. Cümləsindəki zərfliyin ifadə vasitəsini tapın. Biz şəhərə çatarkən dostlarımız yemək bişirirdi. Cümləsindəki zərfliyin ifadə vasitəsini tapın. Bütün komandalar feili bağlama tərkibi cavabını verdi. Doğru cavab da məhz budur, feili bağlama tərkibi. Növbəti sual artıq ədəbiyyat fənnindən olacaq. Sual isə belədir.
Səməd Vurğunun Vaqif dramında Vaqiflə İbrahim xan arasındakı ziddiyyət ilk dəfə hansı səhnədə üzə çıxır? Səməd Vurğunun Vaqif dramında Vaqiflə İbrahim xan arasında ziddiyyət ilk dəfə hansı səhnədə üzə çıxır? Söhbət əslində toy səhnəsindən gedir. Daha dəqiq desək, Eldarın toya gəlməsi səhnəsində Vaqiflə İbrahim xan arasında ziddiyyət yarandı. Cavab belə idi. Və bu suala doğru cavab verən komandalar: Lisey komandası, Şəhər 2 saylı və Dağkəsəmən kənd 1 saylı tam orta məktəb komandalarıdır. Diqqətli olaq, ədəbiyyatın ikinci sualını səsləndirirəm. Buyurun, qapımız açıqdır sizə. Yurdu tapşırırıq əllərinizə. Səməd Vurğunun Vaqif dramında satqınlıq edib qacarı bu sözlərlə qarşılayan kimdir? Buyurun, qapımız açıqdır sizə, yurdu tapşırırıq əllərinizə. Səməd Vurğunun Vaqif dramında satqınlıq edib qacarı bu sözlərlə qarşılayan kimdir? Şeyx Alıdan gedirdi. Bu sualımıza lisey komandası yalnızca doğru cavab verdi və aktivlərinə bir xal əlavə etdilər. Ədəbiyyatdan olan sualımızı da bitirdik və biologiyadan olan sualımızı səsləndirirəm. Əgər arı ailəsində cəmi 2400 sadə göz varsa, onda bu ailədə neçə arı olar? Əgər arı ailəsində cəmi 2400 sadə göz varsa, onda bu ailədə neçə arı olar? Bu sualımıza da Kəsəmən kənd 1 saylı orta məktəbin şagirdi ətraflı izah verəcək, görək onların cavabı nədir. Buyur. Məmmədova Nərgiz. Arının 2 mürəkkəb gözü və bunlar arasında 3 sadə gözü yerləşir. 2400 arının da 3-ə böldükdə 800 arı olur. Deməli, 3 sadə gözü varsa 800 arı yerləşir burada. Dağkəsəmən kənd 1 saylı orta məktəblə həmfikir olan komandalar: Qaçaq Kərəm kənd tam orta məktəb, 2 saylı şəhər məktəbi və Dağkəsəmən kənd 2 saylı tam orta məktəb komandası. Cavab 800. Doğrudur. Quru həyat şəraitinə uyğunlaşmış malyuska hansıdır? Sizcə, quru həyat şəraitinə uyğunlaşmış malyuska necə adlanır? Söhbət tənək ilbizindən gedirdi. Cavab belə idi. Lisey məktəbi və Dağkəsəmən 1 saylı tam orta məktəb komandası bu sualımızın öhdəsindən gəlir. Təəssüflər olsun ki, qalan komandalar bu sualın öhdəsindən gələ bilmədi. Və növbəti sual artıq tarix fənnindən olacaq. Diqqətli olaq.
Təbrizin Səfəvilərin paytaxtına çevrilməsindən neçə il sonra İsfahan Səfəvilərin paytaxtı elan edildi? Təbrizin Səfəvilərin paytaxtına çevrilməsindən neçə il sonra İsfahan Səfəvilərin paytaxtı elan edildi? Əslində söhbət hansı illərdən gedir? 97 il, doğrudur. 8 komandadan 7-si aktivinə bir xal əlavə eləyir və tarixin ikinci sualı ikinci turda. Azərbaycan Xalq Cümhuriyyətində neçə hökumət kabineti fəaliyyət göstərib? Sizcə, Azərbaycan Xalq Cümhuriyyətində neçə hökumət kabineti fəaliyyət göstərib? Bakı Mənkən Kün Orta Məktəb sinif şagirdi Cəbrəl Bayramov. Fikrimcə 5-dir. Yəni, birinci hökumət Fətəxan Xoyskin başçılığı ilə, ikinci, üçüncü də Fətəxan Xoyskin başçılığı ilə, 4-cü və 5-ci Nəsib bəy Yusifzadənin başçılığı ilə, 6-cı isə tapşırılsa da, yəni alınmadı kommunistlərin, yəni bunu tanımayacaqlarına görə 6-cı hökumət kabineti yaradılmadı. Və ümumilikdə 5 hökumət kabineti yaradıldı. Cavab 5-dir. Doğrudur. Doğru cavab verən komandalar: Lisey, Həsən Su kənd tam orta məktəb, Şəhər 2 saylı Yeni Gün kənd tam orta məktəb və Dağ Kəsəmən kənd 1 və 2 saylı tam orta məktəb komandalarıdır. Coğrafiyadan olan sual isə belədir. Miqyası 1 bölünsün 400 min olan xəritədə gölün sahəsi 3 kvadrat santimetr olarsa, onun həqiqi sahəsini tapın. Miqyası 1 bölünsün 400 min olan xəritədə gölün sahəsi 3 kvadrat santimetr olarsa, onun həqiqi sahəsini tapın. Sualımıza aydınlıq gətirmək üçün mikrofon verilir Yeni Gün kənd tam orta məktəb komandasının üzvünə. Buyur. Mən Əhəd Gürmzanov, Yeni Gün kənd tam orta məktəbin üzvüyəm. Burada belə deyir ki, 1/400.000 ədədi miqyası ən birinci izahlıya çevirmək lazımdır. 1 santimetrdə 4 kilometr və həqiqi sahəni soruşur. Həqiqi sahənin də düsturu belədir ki, miqyasın kvadratı vuraq xəritədəki sahəyə və o da bərabərdir 4-ün kvadratı 16 vuraq 3-ə, o da bərabərdir 48 kilometrin kvadratı. 48 kvadrat kilometr doğru cavabdır. Ümumilikdə 5 komanda doğru cavabı tapdı. Bunlar Həsən Sükən tam orta məktəb, Şəhər 1 saylı, Qaçaq Kərəm kənd tam orta məktəb, Yeni Gün kənd tam orta məktəb və Dağ Kəsəmən kənd 1 saylı orta məktəb. Növbəti sual da coğrafiyadan olacaq. Diqqətli olaq. Şimal yarımkürəsinin okean səthində ən soyuq ay hansıdır? Şimal yarımkürəsinin okean səthində ən soyuq ay hansıdır?
Şimal yarım kürəsinin okyan səthində ən soyuq ay nə dekabrdır, nə də yanvar. Söhbət fevraldan gedir. Lisey Həsən Su kənd tam orta məktəb, 2 saylı şəhər məktəbi, Yeni Gün kənd tam orta məktəbi və Dağ Kəsəmən kənd 1 saylı orta məktəb komandaları aktivlərinə bir xal əlavə edirlər. Və növbəti sual. Qazın təzyiqi hansı cihazla ölçülür? Fizikadan olan sualımızdır. Qazın təzyiqi hansı cihazla ölçülür? Qazın təzyiqi əslində manometrlə ölçülür. Daha dəqiq desə, metal manometrdən söhbət gedir. Təəssüf ki, böyük əksəriyyət doğru cavabı tapa bilmədi. Yalnızca lisey komandası müsabiqəsindən gəlir. Diqqətli olun, fizikanın ikinci sualı ikinci turda. Cismi tərpənməz blok vasitəsilə bərabər sürətlə qaldırmaq üçün 40N qüvvə tətbiq etmək lazımdır. Bu cismi tərpənən blok vasitəsilə bərabər sürətlə qaldırmaq üçün nə qədər qüvvə tətbiq edilməlidir? Cismi tərpənməz blok vasitəsilə bərabər sürətlə qaldırmaq üçün 40N qüvvə tətbiq etmək lazımdır. Bu cismi tərpənən blok vasitəsilə bərabər sürətlə qaldırmaq üçün nə qədər qüvvə tətbiq edilməlidir? Fizikanın ikinci sualını ikinci turda cavab vermək üçün mikrofon verilir. Lisey məktəb komandasına buyurun, cavabınız nədir? Texniki humanitar təmayüllü lisey Xanoğlan İskəndarov. Burada cavabımız 20 newtondur. Çünki sadə mexanizm olan tərpənməz blok qüvvədə heç bir qazanc vermir. Amma tərpənən blok qüvvədə 2 dəfə qazanc verdiyinə görə qüvvəmiz 40-ın yarısına bərabərdir, yəni 20 newton. Cavab 20 newton, deyil mi? Sizinlə həmfikir olan komandalar. Şəhər 1 saylı, Qaçaq Kərəm kənd tam orta məktəb və Dağ Kəsəmən kənd 1 və 2 saylı tam orta məktəb komandalarıdır. Cavab 20 newton, doğrudur. Və keçid alaq kimyadan olan sualımıza diqqətli olun. Amonium hidrosulfatın 1 molunda cəmi neçə mol atom var? Amonium hidrosulfatın 1 molunda cəmi neçə mol atom var? Amonium hidrosulfatın 1 molunda cəmi 11 mol atom var. 11. Doğru cavab verən komandalar. Lisey, 1 saylı şəhər məktəbi, 2 saylı şəhər məktəbi, eləcə də Dağ Kəsəmən kənd 1 və 2 saylı tam orta məktəb komandalarıdır. Və kimyadan olan ikinci sualı səsləndirirəm ikinci turda. Reaksiyanın getməsinə sərf olunan zaman 6 dəfə artarsa, reaksiyanın sürəti necə dəyişər? Reaksiyanın getməsinə sərf olunan zaman 6 dəfə artarsa, reaksiyanın sürəti necə dəyişər?
Reaksiyanın getməsinə sərf olunan zaman 6 dəfə artarsa, reaksiyanın sürəti 6 dəfə azalar. Bütün komandalar doğru cavabı tapdı. Və keçid alaq ikinci turun sonuncu fənninə. Söhbət riyaziyyatdan gedir. İlk sual riyaziyyatdan. Bir atanın 51, qızının isə 13 yaşı var. Neçə ildən sonra atanın yaşı qızının yaşından 3 dəfə çox olar? Bir atanın 51, qızının isə 13 yaşı var. Neçə ildən sonra atanın yaşı qızının yaşından 3 dəfə çox olar? Riyaziyyatdan olan sualımıza indi lisey komandasından bir nəfər izah edəcək. Buyurun. Axtafa rayon texniki humanitar təmayilli liseyi Xanoğlan İskəndarov. Burada misalda bizə verildiyi kimi atanın yaşı 51, oğlun isə qızın isə yaşı 13-dür və deyir neçə ildən sonra atanın yaşı qızın yaşından 3 dəfə çox olar. Deməli, eyni zamanda işçinin də yaşının üstə yaş gəlir deyə, yaşı x qəbul etsək ili 51 üstə gəvə x bölək 13 üstə gəvə x bərabər 3 tənliyindən bu ifadəni həll elədim və x-a 6 il tapdım. Atanın yaşı qızının yaşından 3 dəfə o zaman çox olacaq ki, 6 il keçsin. Cavab 6 doğrudur. Bu sualımıza bütün komandalar doğru cavab verdilər və keçid alaq. Verilişimizin sonuncu sualına, bu sual yenə riyaziyyatdan olacaq. Əgər xallar bərabər olarsa, o zaman əlavə suallara ehtiyac olacaq, amma hələlik sonuncu sual sayılır. Riyaziyyatdan sual belədir. Qatarın 216 metr uzunluğundakı tunel keçməsi 40 saniyə. Qatardakı maşinistin tuneli keçməsi isə 15 saniyə vaxt alır. Buna görə qatarın uzunluğu neçə metrdir? Qatarın 216 metr uzunluğundakı tunel keçməsi 40 saniyə, qatardakı maşinistin tuneli keçməsi isə 15 saniyə çəkir. Buna görə qatarın uzunluğu neçə metrdir? Qeyd edilən şərtlərə görə qatarın uzunluğu 360 metrdir. Cavab belə idi. Yalnız Qaçaq Kərəm kənd tam orta məktəb, eləcə də Dağ Kəsəmən kənd bir salı orta məktəbin komandası bu sualımızın ötəsindən gəlir. Və iki turdan sonra olan nəticələri açıqlayıram. Nəticələrimiz belədir. Lisey komandası ikinci turda 13 suala doğru cavab verdi və ümumilikdə topladıqları xal 26-dır. Həsən Su kənd tam orta məktəbi ikinci turda 8 suala doğru cavab verdilər və ümumilikdə topladıqları xal 19-dur. Şəhər bir saylı orta məktəb ikinci turda 6 doğru cavab verdilər və ümumilikdə olan xalları 18-dir. Qaçaq Kərəm kənd tam orta məktəb isə ikinci turda 9 suala cavab verməklə xallarını 20-yə çatdırdılar. Şəhər 2 saylı orta məktəb isə ikinci turda 10 doğru cavab verdilər və ümumilikdə xallarını 24-ə çatdırdılar. Yenigün kənd tam orta məktəb ikinci turda 8 xal toplamaqla xallarını 20-yə çatdırdılar. 20 xal. Dağ Kəsəmən kənd 1 saylı orta məktəb isə ikinci turda 14 xal topladı. Ümumilikdə olan xalları isə 28-dir. Vədax Kəsəmən kənd 2 saylı tam orta məktəb komandası ikinci turda 9 suala cavab verməklə xallarını 22-yə çatdırdılar. Və beləliklə nəticədən də göründüyü kimi Dağ Kəsəmən kənd 1 saylı orta məktəb və lisey komandası müvafiq olaraq 28 və 26 xal toplamaqla regional mərhələyə adlayırlar. Alqışlar.
Artıq 4 rayonda seçimlərimizi bitirdik və ən bilikli şagirdləri seçməklə öz biliyimizi də artırdıq. Amma seçimlərimiz davam edir. Təşkilatı dəstək Xəzər Təhsil Mərkəzi. Ağstafanı regional mərhələdə təmsil edəcək komandalardan biri də lisey komandasıdır. Onların da öz fikirləri olacaq. Görək, oyun necə keçdi onlar üçün. Buyur. Mən Hadiyev Turxan, Ağstafa Lisey Texnikum Humanitar Təmayüllü Tam Orta Məktəbinin şagirdiyəm və bizim burada qalib olmamız mənim üçün çox böyük qələbə oldu və həmçinin mənim yoldaşlarımla bərabər biz ümid edirdik ki, növbəti regional yarışda da yenə bugünkü kimi böyük uğur əldə edəcəyik. Siz artıq regional mərhələdəsiniz, amma növbəti hədəfiniz də olacaq. Növbəti hədəf nədir? Növbəti hədəfimiz regional mərhələdə də birinci yerə çıxmaqdır və bu sevinci yenidən yaşamaqdır. Hər halda qalib gəlsəniz də müəyyən səhvlər də var idi. Çatışmazlıqlar nədə idi? Elə səhvlər elədi ki, eləyə bilməyəcəyimiz səhvlər idi. Amma heç nə olmaz, yəni qalib olmuşuq, yəni ikinci yer tutmuşuq. Regional mərhələdə bu səhvlər bir də olmayacaq. Bəs sən nə düşünürsən, bu komanda ilə hara kimi getmək olar? Məncə, burdakı yarışda qazandıq, regional ilə birinci yer olar. Aha, aydındır. İndi növbəti komandanın iştirakçılarından müsahibə alaq. Sizin oynaqda təəssüratlarınız nədir? Oyun çox gözəl keçdi və biz şəffaflığı əsasən çox bəyəndik və çox sevinirik ki, birinci yerdəyik və belə davam edəcəyik. Bizim ötən mövsümlərimizə Dağkəsəməndən olan məktəb komandaları aktiv şəkildə iştirak edirdilər, amma yer tuta bilmirdilər. Bu mövsüm Dağkəsəmən kənd bir saylı orta məktəbdən nə gözləmək olar? Mən onu bilirəm ki, bu mövsümdə bizim məktəbimizdən hər kəs çox yüksək nəticə gözləyir və biz özümüzə güvənirik ki, qəbulda bizim məktəbdən ən azı bu ilki məzunlardan 5-6 nəfər 600 baldan yüksək bal gözləyirik, nəticə gözləyirik. Amma qəbuldan başqa zirvə verilişinə də qalib olsanız, bu sizə bir növ stimul verə bilər. Sən nə düşünürsən, komandan istədiyin kimi nəticə göstərdi, yoxsa daha yaxşı ola bilərdi? Əslində, daha yaxşı ola bilərdi, yəni bəzi səhvləri eləməsəydik. Ancaq yenə də bu da yaxşıdır, birinci yer tutduq. İnşallah bu uğurumuzun ardı olaraq regionalda da birinci yer tutmaq fikrimiz var. Bu mövsüm Ağstafa komandası səncə neçənci yer tutacaq Qərb regionu üzrə olan məktəblər arasında? Belə gedərsə, məncə yenə də bizim məktəb birinci yerə çıxacaq regionda da, burada olduğu kimi. Hər iki komanda iddialı danışdı və bunu təbii ki, biz növbəti mərhələlərdə biləcəyik. Artıq növbəti buraxılışda, növbəti rayonda seçimlər keçirəcəyik. Sağ olun, salamat qalın.